Onun başa çatmasına 10 dəqiqə qalır. Subotic yerinə yetirə bilər. Hər halda belə görünür ki, məhz Subotic yerinə yetirəcək. Bəli, Subotic qapıya doğru zərbəsi və gol! Daniel Subotic! Subotic və Subotic! Qarşılaşmanın 81-ci dəqiqəsində hesabı açdı. Cərimə zərbəsindən mükəmməl gol vurdu. Subotic. Qəbələ azarkeşləri sevinir. Qəbələ futbol sevənləri sevinir. Bakı Qəbələ oyununda sona 10 dəqiqə qalmış Qəbələ hesabı açdı. Subotic'in əla qolu sayəsində cərimə zərbəsindən sərbəst zərbə top ötürüldü Subotic ilk olaraq asist tərəfindən və Subotic əla zərbə vurdu. Aqil Məmmədov bəlkə də burada önü bağlı idi, öz futbolçularına hisslənir. Canlı səddə xüsusilə və Subotic'in bu gözəl qolunu müxtəlif rakurslardan izləyirik. Top deyəsən dəydi orada Bakının canlı səddində olan futbolçulara. Bilmirəm, bu rakurstan tam aydın görünmədi. Lukaş Mariya Xorvatdı deyəsən. Xeyr, Elvin Məmmədov. Elvin Məmmədov. İndi komandamızın oyuncusu Elvin Məmmədov. Topu qapıya göndərir, hesab bərabərləşir 1-1. Və görüşün artıq əlavə olunmuş dəqiqələrində Elvin Məmmədov hesabı bərabərləşdirdi. Bəli, Bakı istədiyi bərabərlik qolunu vura bilir əlavə olunmuş dəqiqələrdə. Penalti zərbəsi ilə Elvin Məmmədov fərqlənir. Bəli, penaltinin təkrarını izləyir. Çox dəqiq, səlis yerinə yetirdi Elvin Məmmədov bu zərbəni və komandasının bərabərlik qolunu vurdu. 1-1-də hesab. Artıq əlavə olunmuş dəqiqələr gedir.